dini ekstremizm, etnik təmizlənmə və nifrətlə qarşılaşılan bir regionda Kürt və İraqlı gənclər öz şəxsi təcrübələri ilə bölüşür. Bərabər mövcud olmaq, bərabər yaşamaq lazımdır. Hər bir dində insanlıq mühümdür. Mən bərabər mövcudluq tərəfdarıyam. Çünki kollecdə Yazdi, Kürt, Səbeyi və Bəhailərlə oxuyuram. Hər bir insan, hər bir din Allahın yolunu tanıyır. Bizim buna ehtiramımız var. Allaha ibadətin hər bir yoluna hörmət edirik. Bəziləri idollara, kimsə müqəddəslərə sitayiş edir. Biz bunun yanlış olduğunu deyə bilmərik. Onlara hörmətlə yanaşır, incidəcək heç bir işə yol vermirik. İştirakçılardan biri Zərdüştür. O deyir ki, dini aşkar edildikdən sonra ən yaxın rəfiqəsi ondan üz döndərir və din ayrılığa səbəb olmamalıdır. Mən ona Zərdüşt olduğumu dedikdə əvvəlcə mənə inanmadı. Dedi ki, zarafat edirsən. Sonra isə təhqiramiz formada dostluğumuzu kəsək dedi. Çox şeylər görmüşük. Açığını deyim ki, bir azlıq kimi bərabər mövcudluğa şahid olmamışam. Mən əlimdən gələni edirəm, gələcək nəsillər üçün. Kürdistanda yerləşən Yaxın Şərqdə Davamlı Sülh Təşkilatı müxtəlif qrupları bir araya gətirməyə çalışır. Biz kimlik və dialoq kimi, sülh yaratmaq kimi müxtəlif məşğələlər hazırlayırıq. Təşkilat bildirir ki, müxtəlif etnik və dini qrupları bir araya gətirmək, nifrət toxumlarının məhvi və müharibədən sarsılmış bir ölkədə sülhün təməlini qoymaq sahəsində atılan ən mühüm addımdır.